Salam əziz uşaqlar, əziz dostlar, bugün mən sizə Acgöz Qartalın nağılını danışacağım. Mənə diqqətlə qulaq asın. Keçmiş zamanlarda tülkü ilə qartal dost olmuşdular. Bir-birləri ilə yaxşı yola gedir, bir-birlərindən ayrı boğazlarından suda keçmirmiş. Daha da doğmalaşmaq üçün axırda yuvalarını belə bir-birinə yaxın tikmək qərarına gəldilər. Odur ki, qartal uca bir çinarın başında, tülkü isə ağacın dibindəki çolluqda özünə yuva düzəltdi. Aradan bir neçə həftə keçdi. Tülkü və qartalın balaları dünyaya gəldi. Günlərin bir günü tülkü balalarına yem tapmaq üçün ova çıxdı. Həmin gün qartal da balalarının qarnını doyurmaq üçün çox gəzib dolaşmış, amma yuvaya əliboş qayıtmalı olmuşdu. Odur ki, tülküdən icazə almadan onun balaları üçün gətirdiyi yemi götürüb öz balalarına yedirdi. Ovdan qayıdan tülkü qartalın bu hərəkətlərini öyrənib çox məyus oldu. Tülkünü sevən meşədəki digər heyvanlar da məsələdən hali olub ona kömək etmək istədilər. Amma qartalın yuvası o qədər yüksəkdəydi ki, heç kim ora çıxa bilməzdi. Aradan bir müddət keçdi. Qartal artıq ova getmir. Tülkünün ovladıqlarını oğurlamaqla kifayətlənirdi. Bir gün Acgöz qartal gəzinti üçün meşəyə gələn insanların süfrəsinə hücum çəkdi. Manqaldan yenicə götürülən bir ət parçasını dimdiyinə alıb yuvasına doğru uçdu. Amma ət parçasının üzərindəki qığılcımları hiss eləmədi. Əti yuvasına qoyması ilə yuvanın alışıb yanması bir oldu. Qartal çaşbaş qaldı. Yanğının necə başladığının fərqinə varmadan balalarını tülkünün yuvasına daşıdı. Tülkü qartaldan çox incisə də balalarına qıymadı. Onları yuvasına qəbul elədi. Bu hadisədən sonra qartal öz səhvini başa düşdü. Tülküdən üzr istədi. Yenidən can bir dost oldular. Birlikdə ov elədilər, ovladıqlarını bir-birləri ilə paylaşmağa başladılar. Əziz uşaqlar, nağılımız sona çatdı. Hələlik!